Videoya keçməzdən öncə videonu bəyənməyinizi xahiş edirik. Videonu bəyənin ki, daha çox insanın bu barədə məlumatı olsun. İndi isə keçək xəbərə. Xəbər az xəbər verir ki, ölkənin mərkəzi bankı kimi fəaliyyət göstərən ABŞ Federal Ehtiyat Sistemi baza faiz dərəcəsini 0,75 bənd artıraraq 1,5-1,75%-ə çatdırıb. Trendin məlumatına görə bu barədə Federal Ehtiyat Sisteminin saytında bildirilib. Komitəsi uzun müddətli perspektivdə maksimum məşğulluğa və 2% inflyasiyaya nail olmağı hədəfləyir. Bu məqsədlərə dəstək olaraq o federal fondlar dərəcəsi üçün hədəf diapazonunu 1,15-1,75%-ə qədər yüksəltmək qərarına gəldi və hədəf diapazonunu daha da artımların uyğun olacağını gözləyir deyə qeyd olunub. Komitənin 10 üzvü faiz artımının lehinə səs verib. Onlar 2022-ci ildə baza dərəcəsini 3%-dən 4%-ə qədər proqnozlaşdırırlar. Maştağıda ər arvadı qətlə yetirib, daha sonra intihar edib. Oxu24.com xəbər verir ki, bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında deyilir. Dekabrın 29 saat 21 radələrində paytaxtın Sabunçu rayonu, Maştağı qəsəbəsi ərazisində 1970-ci il təvəllüdlü Elxan Ələskərov və 1977-ci il təvəllüdlü Mahidə Əsədovanın birgə yaşadıqları evdə ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Dərhal prokurorluq və polis əməkdaşları tərəfindən ekspert kriminalistin iştirakı ilə hadisə yerinə və meyitlərə baxış keçirilib, digər zəruri hərəkətlər aparılıb. İlkin araşdırma nəticəsində Elxan Ələskərovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı kəsici alətlə arvadı Mahidə Əsədovaya xəsarətlər yetirərək qəsdən öldürməsinə, daha sonra həmin alətlə özünə xəsarət yetirərək intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Ətraflı ad 0027 faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 125-ci özünü öldürmə həddinə çatdırma maddələri ilə cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir.